Yəni bu səni niyə atıb gedibdi? Uşaq, iki uşaq. Bilmirəm, mən çıxdım gəldim mamamcilə. Ondan sonra yola vermədilər. Maması yola vermədi. O çıxdırası yə getdi, maması da yola vermədi. Çıx get, hər dəfə dava şava. Axırı mən də çıxdım mamamcilə gəldim. Yoldaşıma dedim ki, bura gəlməyimə baxma da, burada gözləyirəm sənin yolunu. Heç olmasa arada bir uşaqla maraqlan elə. Elə o söz deyən o insan yoxa çıxdı. Başa düşmədim. Siz niyə ananız gilə getmişdiniz? Çünki maması yola vermir, vallahi yola vermir. Siz bir yerdə yaşamırsınız? Bir yerdə yaşayırıq, maması. Bir yerdə yaşayırsa bu kişinin kişi haqqı var, kişi sözü var. Ananın özü, üzr istəyirəm, əvvəl evində yaşayıb, yəni müəllim. Yəni bu kişinin anaya öz hörməti, bacıya öz hörməti, həyat yoldaşına öz hörməti olmalıdır. Yoldaşım yəni, özü zəngi ananı tuturdu sən. Anamı həmişə anasını tutub məni atıb həmişə. Yo, anasını tutmağı yəni tutmağı yaxşıdır. Aldı. Amma məni atmağı həyat yoldaşını da ananın ayağına verirsə o yəni biraz problemdir. Bilirsinizmi, anası da istəsə o insan istəsə hər şeyi yoluna qoya bilər. Özündən asılıdır. O atıb gedib. Məsələn niyə yola getmirsiniz? Neynirdi, döyürdü sizi, neynirdi? Döymək döymürdü, döymək yox, onu yalan deyirəm, amma hər dəfələrlə mamam bunu vermədi, onu vermədi, dava yoldaşımla danışanda eləyən, yoldaşımla danışırdı, amma mən yoldaşımla danışa bilmirdim, xəlbət danışırdım. Hər dəfə də tuturdum, deyirdim, niyə yoldaşımın nömrəsi mənə vermirsən, yoldaşım nömrə dəyişdikcə mamasına yazırdım, ay yox. Yox, siz necə yəni, yoldaşınız nömrə vermişsə? Dəfələrlə də zəng eləmişəm, telefonumu qız atıb. Yoldaşınızın telefonu qız atıb? Rus qızı atıb, dilini də başa düşmürəm. Rus qızı açıb? Mən də bir insan olaraq o evdə mən niyə oturum, mən yani bir qız atır. Bu getdi Rusiyaya. Hə. Və sən buna zəng elədin? Zəng elədim bir dəfə. Öz nömrəmi blok atmışdı məni. Getdim qonşun qızınla zəng elədim, telefonunu qız açdı. Aha, nə dedi sənə? Nəsə dedi, başa düşmədim. Rusca bilmirdin? Bilmirəm, yox. Başa düşmədim, gəldim evə. Maması gələ dedim ki, telefonunu qız açıb. Hamı sözümə durdu, yox, ola bilməz, o evlənməyib. Dedim, qız açır da, yəni mən niyə yalan deyim ki, and içsin. Zəng elədilər, oğlu and içdi ki, qız zad açmayıb, yalandı, mən başqa yerdəyəm, mən işdəyəm. O bir şey dandı bunu. Aha. Ondan sonra yenə mən blok atdı, yenə əlaqə kəsildi. Maması gələ, maması gələ dedi ki, sən dolanmırsan, beləmirsən. Deyirəm, yoldaşım yanımda yox. Telefonunu qız açır, bir qəpik pul göndərmir, bir dəfə olsun danışmır məndə. Mən burada niyə oturdum? Sən onu niyə Rusiyaya buraxırdın? Çıxdı getdi valla, heç nə təri sənətin düzətdi, heç xəbərim olmadı. Bir də eşitdin ki, Valyanı yandı. Bir də eşitdim ki, Rüca çıxıbdı, Bakıdadır. Mən evlərində idim. Belə siz bir-bir istəmişsiniz də güya, hə? Uşaqlıq da deyək, uşaqlıq olub istəmişik, belə, nə bilim. Neçə yaşında ərə getdi? 17. 17 yaşında nə olmuşdu, hara tələsirdin, abala? Mən biraz bacım, biraz mamam, hər bir tərəfdən dedi ki, yaxşıdır, belədir, bundan yaxşısını tapacaqsan, həm ailəsi belə ilə. O çox tez oldu, 2 günün içində oldu bizim evimiz. Kəbin var. 2 günün içində. Onlar elçi gəldi, yox, atalıq verir, yox, nicah yoxdur, atalıq verir. Əvvəz salam da. Biz nicaha düşürdü, yücə orası yə getdi, yarımçıq qaldı. Toyumuz olub, amma nicah. Nicahsız ərə getmirsən ki, kəbin eləyib getmirsən ki, yox, sonra nicah kəsdirək. İki uşaq olub, nikahınız olmayıb, elə mi qızım? Elə bil, hə, orası getməmişdən əvvəl düşürdük biz nikaha. Düşmək istəyirdik. Düşmək istəyirdik, hər şeyimiz hazır idi. Bir dənə düşmək qalmışdı, o uca çıxdı, getdi Rusiya elə qoydu. Rusiya getməmişdən qabaq münasibət korlanmışdı, yoxsa gedəndən sonra anası? Gedəndən sonra, yox, ondan yaxşı, qabaq çox yaxşı idi. Ondan qabaq yaxşı idi. Bu oğlanın anası neynədi? Demədi mi ki, ay oğul, ailən də alır, burada iki uşaq yox, var. Yox, yox, onun anasının özü onu göndərdir asıya. Nədə dedi, get. Valla dedi, get. Yəni, oradan pul gəlirsə, get. Qadının düşməni qadındır da. Yəni, hər zaman anası bir qadının düşməni qadındır. Aha. Bir. Onun anasının özü həmişə deyirdi, pul haradan gəlirsə ora get. Yəni əsas pul. Yəni Valyada pul varsa qaç Valyanın yanına. Ay sağ ol, bax elə. Qadın biraz öncə. İndi bu Valya görürsən pulu var yoxsa yoxdur? Valya kim olar? Mən təkim Anya sonra. Valya pulu var yoxsa yoxdur? Yoldaşım. Ay bala, Valyanı deyirəm. İdrisdir bunun adı. İdrisdən danışmıram. İdris, İdris Valya. Bilmirəm, yalan deyir. Yəni qaynanan gilə İdris pul göndərir mi? Göndərir, hə. Deməli Valyanın pulu var. Hə, göndərir, o gündə 2000 manat göndərib, özü dilindən dedi. Oo. Yoldaşım deyir 5000 göndərmişəm, anası deyir 2000 göndərib.
İndi bilmirəm nə qədər. Sizi blokasız, siz bu məlumatları hardan bilirsiniz? Necə hardan bilir? Qaynanası deyir. Yox, deyir blokasız, məni yoldaşım. Bunlarıma baldızın deyib, hamısını baldızın. Baldızın necə? Baldızın sənin tərəfindədir. Baldızın xərc elib kağıdımı çəkməsin, amma məcburam burada çəkmək, çünki yalan olmaz burada. Baldızın mənə dedi, dedim ona yazdım ki, yəni ən azından insafınız var, idisə 5000 manat göndərmişdi, üstdən 20 manat mənə göndərədiniz, mən də uşağa bir şey alardım. Dedilər, yox, 2000 manat göndərib. Üzrə, mən onu da bildim ki, hə, da yoldaşım da orada olanda yoldaşımdan danışmır. Axı, bura çıxacağımı bilir deyə məndən əlaqə yaratdı. Aha, bildi ki, kişilərin, bəzi kişilərin kabusu xoş gedəmə çıxacaq. Ona görə başladı sənin əlaqə yaratma. Səsi də var, səs də atıb. Ma, istəyirsən xoş qədəmə ver, istəyirsən kimə versən ver, mən sabit pul verəm. O telefonun gətirin bunun bir səsini eşidim. İdrisin səsini eşidim. Xoş qədəm xanım, biraz pis söz var o sözün sənə. Ona görə qulaq asmağınızı istəmirəm, amma yazıqdır. Yəni, istəyirsəz onun başqa. Məni maraqlandıran bir...